Sumqayıtda qəribə hadisə baş verib. Evə çörək alan ailə sonradan şoka düşüb. Çörəyin içərisindən taxta parçası çıxıb. Sumqayıtda çörəyin içərisindən taxta parçası çıxması barədə Qafqaz İnfoya şəhər sakini Baxış Süleymanov məlumat verib. O bildirib ki, nahar etmək üçün kafelərdən birinə gedib, süfrəyə çörək gətirilib. Bu zaman Baxış Süleymanov çörəyin içərisindən taxta çıxdığını görüb. O deyir ki, əgər taxtanı çörəyin içərisində görməsəydi, indi xəstəxanada ola bilərdi. Sözgedən çörəyin hansı şirkətə aid olması isə hələ ki məlum deyil. Faktla bağlı isə Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri İmran Abdullayev bildirdi ki, bu cür hallar yol verilməzdi. Çörək bişirilməmişdən əvvəl un ələnməlidir. Əgər belə hallara rast gəlinərsə, o zaman bu işdə laqeyd olanların da cəzalandırılması qaçılmazdır.